14. hədis. Həzrəti Musa aleyhissalam öz münacatında Allaha belə ərz etdi: Ey mənim pərvərdigarım, nə üçün Məhəmməd aleyhissalamın ümmətini sair ümmətlərdən fəzilətli etmisən? Allah Taala buyur: Onlara 10 xislətə görə bu fəziləti vermişəm. Həzrət Musa aleyhissalam ərz etdi: O xislətlər hansılardır ki, Bəni İsrailə əmr edim, onları yerinə yetirsinlər? Mütəal Allah buyurdu: Birincisi namaz, ikincisi zəkat, üçüncüsü oruc, dördüncüsü həc, beşincisi cihad, altıncısı cümə namazı, yeddincisi cemaat namazı, səkkizinci Qur'an, doqquzuncu elm və onuncu Aşura. Musa aleyhissalam ərz etdi: Ey mənim pərvərdigarım, Aşura nədir? Allah Taala buyurdu: Aşura Məhəmmədin nəvəsini ağlamaq, onun övladının müsibətində mərsiyə oxumaq və əzadarlıq etməkdir. Ey Musa, mənim bəndələrimdən Mustafa'nın övladını ağlayan, yaxud özünü ağlamaqla vurub əzadarlıq edən elə birisi yoxdur ki, onun yeri behişt olmasın. Öz peyğəmbərinin qızının övladının məhəbbəti yolunda, öz malından təam ehsan edən, yaxud bundan başqa dirhəm və ya dinar xərcləyən elə bir bəndə yoxdur ki, dünyada onun hər dirhəminə 70 dirhəm bərəkət verməyə. Belə bir bəndə mütləq beşdə olar və günahlarını da bağışlayaram. And olsun öz izzət və cəlalıma. Aşurada və ya qeyri günlərdə bu müsibətə görə gözlərindən bir damla yaş axan elə bir kişi və qadın yoxdur ki, onun üçün 100 şəhidin əcr və savabını yazmayın. 15. hədis. Mərhum Əllamə Məclisi Biharul Ənvar kitabında qeyd edir ki, Əd-Durus Səmin kitabında müəllifi Allah Taalanın buyurduğu Fətələqqa Adəmu min Rəbbihi kəlimətin sözünün təfsiri haqda belə rəvayət edir: Adəm əleyhissalam ərşin aşağısına baxanda Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm və məsum imamların adlarını gördü. Cəbrail əleyhissalam ona təlqin etdi ki, Allah dərgahında yalvarıb belə desin: Ya Həmidu bihaqqi Muhammed, Ya Ali bihaqqi Ali, Ya Fatiru bihaqqi Fatima, Ya Muhsinu bihaqqil Hasani vel Hüseyin ve minkel ihsan. Adem aleyhisselam
Hüseyin'in adını yad etdikdə gözünün yaşlar axdı. Qəlbi sındı, kövrəldi və dedi: "Ey mənim qardaşım Cəbrail, beşincisinin adını dedikdən sonra qəlbim sındı və göz yaşlarım axdı." Cəbrail əleyhissalam dedi: "Bu sənin övladın Hüseyndir. O elə ağır bir müsibətə düçar olacaq ki, bütün müsibətlər onun yanında kiçik olacaq." Sonra Adəm əleyhissalam dedi: "Ey mənim qardaşım, o hansı müsibətdir?" Cəbrail dedi: "Susuz, qərib, kimsəsiz və yalqız halda şəhid ediləcək. Ona kömək edən və dadına çatan bir kimsə olmayacaq. Ey Adəm, əgər onu görsəydin, elə bir riqqətli halda olar və o qədər aman susuzluqdan, aman köməksizlikdən deyər ki, hətta susuzluq onunla göylər arasında tüstü kimi pərdə olar. Onun cavabını qılıncdan və şəhadət şərbəti içilməkdən başqa bir şey ilə verməzlər. Onun başını qoyunun başı kəsilən kimi arxadan kəsərlər. Düşmənləri xeymələrini, bütün əmlakını qarət edib, onun və köməkçilərinin kəsik başlarını qadınları ilə birlikdə gəzdirərlər. Beşincisinin başına gələn hadisələr Allahın əzəli elmində bu cür müqəddər olmuşdu." Sonra Adəm əleyhissalam və Cəbrail əleyhissalamla birlikdə ağlaşdılar.